Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Şəmkir rayonudur. Şəmkir rayonunda, yəni rayonun ətrafında Kraz deyilən yolun kənarında, yəni həmin yoldan təxminən bu həyət evinə qədər olan məsafə maksimum 300-350 metrdir. Bax, həmin ərazidə 634 vaxtda 3 otaq, 1 zal olan, bax, belə bir ikincisi başa çatmamış həyət evi satılır. Qiymətim 23 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Sənədi çıxarışdır, yəni sənədi xüsusi mülkiyyətdir. Yaşayış torpaqlarının sahəsi gedir, yəni sənəddə necə var onu sizə çatdırdım. Qiyməti 23 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda zalını görürsünüz. Zalın uzunluğu hardasa 8-10 metrdir, bax, plus minus ola bilər. 3 otaq, 1 zaldır. Bura otaqlardan biridir, 2 qat kubiklə hörülüb. Çox yaxınlıqda Aydan deyilən market var. Yəni bu ərazi həmin marketə görə çox məşhurdur. Eyni zamanda Pravda adına orta məktəb var. Həmin məktəbin yanında mən bildiyimə görə uşaq bağçası olmalıdır. Bax, bu ikinci otaqdır, 2 qat kubiklə hörülüb. Bura isə zalıdır. Zalın uzunluğu harca 10 metr, eni 4 metrdir. Yaxınlıqdan təxminən 300-350 metr məsafədən isə Gədəbəyə gedən yoldur. Yəni mən belə bildim. Bura isə üçüncü otaqdır. Bax, gördüyünüz kimi kör otaqlar yoxdur. Yəni hər bir otağın pəncərəsi var. İndi isə mətbəxinə və hamamına keçirəm. Bax, içərdən də gördüyünüz kimi 2 qat kubiklə hörülüb. Yenə təkrar edirəm, sənədi çıxarışdır, xüsusi mülkiyyətdir, 6 sotdur. Bax, belə bir yarım tikilinin qiyməti 23 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. İndi sizə mətbəğini göstərirəm. Mətbəği də harcısa 4-ün 4-ədir. Bax, qarşıda hamamıdır, 6 sotdur. Gördüyünüz kimi yaxınlıqdan, deməli, bax, qaz xəddini görmək mümkündür. Bir dəqiqə, iş xəddi də, hə, iş xəddi də var. Deməli, qaz su xəddi də hardasa olmalıdır. Ona görə ki, ətrafda çoxlu sayda yaşayış var. Bax, bu torpaq sahəsinin ərazisidir, 6 sotdur. Bax, qarşıda gördüyünüz Yasamal dağıdır. Yəni, bax, belə bir torpaq sahəsinin eyni zamanda yarım tikilinin qiyməti, sənədi çıxarış olan yarım tikilinin qiyməti 23 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bax, belə. Sizlərə uğurlar.